Portuqaliya millisinin və Juventusun oyunçusu Cristiano Ronaldo İtaliya A seriyasının çempionu adını qazandıqdan sonra özünü 9,5 milyon avroluq dünyanın ən bahalı avtomobili ilə mükafatlandırıb. Instagram səhifəsində yeni avtomobilinin fotosunu paylaşan futbolçu mənzərəni siz seçin yazıb. 35 yaşlı Ronaldo'nun maşın kolleksiyasına daxil etdiyi yeni avtomobili dünyada cəmi 10 ədəd istehsal olunan Bugatti Noir'dı. 1600 at gücündə olan bu model saatda 380 km sürətlə hərəkət edə bilir. Qeyd edək ki, Ronaldo'nun avtomobil kolleksiyasının ümumi dəyərinin 30 milyon avro olduğu təxmin edilir.